Əvvəlki məktəbimiz 1967-ci ildə istifadəyə verilib. İbtidai məktəb üçün nəzərdə tutulmuşdu. 3 otaqlı məktəb. Sonralar o 8 illik dillərdə var. 8 illik məktəbə çevrildiyindən ara kəsmələrlə otaqları balacalatıblar. İşçi otaqları, koridoru yox eləyiblər. Bununla da məktəb fəaliyyət göstərib. 2 növbədə fəaliyyət göstərib. Darısqallıq, koridor olmayıb. İndi çox sağ olsun bizim prezidentimiz, minnətdarıq ona ki, 2015-ci ildən bəri Xanlıba kəndi şəhərə dönüb. Asfaltımız var, qazımız var. Rayonumuzda yenidən 4 məktəb tikintisinin quraşdırılması nəzərdə tutulub. Onlardan biri də 80 yerli Xanlıba kəndi ümumi orta məktəbidir.